Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Grant Agro In Vitro Məhdud Məsuliyyətli Cəmiyyətinin müəssisəsinin fəaliyyəti ilə tanış olublar və Azbadam Məhdud Məsuliyyətli Cəmiyyətinin badam emalı zavodunun açılışında iştirak ediblər. İqtisadiyyat Naziri Mikail Cabarov və Grant Agro In Vitro MMC-nin icraçı direktoru Talih Zeynalov dövlət başçısına və birinci xanıma müəssisənin fəaliyyəti barədə məlumat veriblər. Çıxıdıq çox son vaxtlar inkişaf edib. Bağlarının sahəsini iki dəfədən çox artırmışım. Bəli, fındıq ixracına görə biz dünyada üçüncü yerdəyik. Amma badam istehsalı, əfsuslar olsun ki, Azərbaycanda çox aşağı idi və daxili tələbatı ödəmirdi. Ona görə indi badam çılırsa, ciddi məşğul olmaq lazımdır. İndi. Meyvə sortları, bunlar yerli sortlarlı, yoxsa xarici sortlarlı? Həm xarici sortlarımız var, həm yerli sortlarımız var. Və məqsədimiz də odur ki, yerli sortların içərisində məhsuldar və təbiətə uyğun çeşidləri seçib seleksiya yolu ilə onların artırılmasını. Burada çox vacib məsələ odur ki, əlbəttə ki, intensiv bağçılıq daha çox məhsulun həcminə istiqamətləndirilib. Amma bizim xüsusiyyətimiz və üstünlüyümüz o idi ki, və hər zaman belədir, bu gün də belədir ki, bizdə yetişdirilən meyvə tərəvəz təbiidir. Yəni orqanikdir və onun xüsusi dadı var. Yəni burada yerli sortlara daha çox üstünlük verilməlidir. Yəni biz kəmiyə dalınca getsək, biz bizim o xüsusi belə də dad verən meyvələri itirə bilərik. Ona xüsusilə diqqət yetirin. Çünki bizim istər narımız olsun, almamız olsun, pomidorumuz olsun, xurmamız olsun, o ortam da xüsusi dada malikdir. Onu biz itirməməliyik. Qeyd edək ki, 2017-ci ildə fəaliyyətə başlayan Grant Agro In Vitro MMC məhsuldar meyvə və digər bitki tinqiləri yetişdirməklə məşğuldur. Müəssisənin tətbiq edilən müasir texnologiyalar sayəsində ənənəvi üsullarla çoxaldılması mümkün olmayan, həmçinin yerli və xarici bazarda rəqabətə davamlı yüksək keyfiyyətli məhsullar yetişdirmək imkanları mövcuddur. Növ seçimi bazarın tələbatı və müştərinin sifarişinə uyğun olaraq müəyyən edilir. In Vitro layihəsinə yatırılan investisiyanın ümumi məbləği 21 milyon manatdır. İstixanalar müasir damcı üsulu və sisləmə sistemi ilə suvarılır. Müəssisənin beynəlxalq standartlara tam cavab verən laboratoriyası isə ən müasir texnologiyalarla təchiz olunub. İnkubasiya otaqlarının geniş tutumlu olması sayəsində laboratoriya il ərzində 4 milyon ədəd müxtəlif cins və sort yetişdirmək imkanına malikdir. Müəssisədə 84 nəfər daimi işlə təmin olunub. Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın açılışında iştirak etdikləri badam emalı zavodu isə Azbadam Məhdud Məsuliyyətli Cəmiyyətinə məxsus istehsal müəssisəsidir. İqtisadiyyat Naziri Mikail Cabbarov və Azbadamın icraçı direktoru Anar Ağayev dövlət başçısına və birinci xanıma zavod barədə məlumat veriblər. 2015-19-cu illərdə ölkədə istehlak yolundan dəfənir, yəni təmizlənmiş badamın 90-95% idxal olunurdusa, çünki 21-ci ilin nəticələrinə görə artıq ürək açan dinamikanı biz görə bilirik. İdxalı 50% qədər azaltmış olur. 50%. Hər 2024-cü ildə isə yalnız bizim bağ bütün Azərbaycanın istehlak həcmini qarşılaya biləcək. Və digər bağlardan alacağımız badamları da emal edib ixrac edə biləcək. Çox yaxşı və öz bağlarınızın da sahəsini genişləndirin. Çünki bu badam yetişdirmək üçün Abşeron torpağı çox mümkündür. Burada boş sahələr çoxdur. Biz indi yol boyunca gələndə gördük zeytun bağları. Boş sahə idi. Bomboş sahə idi. Son vaxtlar əkildi. Burada yəqin ki, yüzlərlə hektar əkilmişdi. Bütün yol boyunca sağ-sol zeytun bağları. Böyük imkanlardır. Abşeron torpağı zeytun, badam yetişdirmək üçün ən mümkün torpaq. Böyle boş torpaqlar var. Onlardan istifadə etmək lazımdır mütləq. Biz də biz ixrac edəcəyik gələcəkdə. Badamı da fındıq kimi ixrac edəcəyik. Dövlət başçısı İlham Əliyev zavodu işə salıb.
Bildirildi ki, zavodda məhsulun ilkin emalı, sındırılması, qurudulması və çeşidlənməsi nəzərdə tutulur. Müəssisə İspanyanın Jose Borrell brendinə məxsus avadanlıqla təchiz edilib. Zavodun illik emal gücü 2000 ton badam ləpəsidir. Onda qeyd eləyək ki, Azbadam investisiya təşviqi hesabına edilən güzəştlərdən yararlanaraq indiyə dək xərclərinə 1 milyon manat məbləğində qənaət edib. Badam ləpəsinin ölkə daxili illik istehlakı həcmi 750-800 ton təşkil edir. 2015-2019-cu illərdə ölkədə istehlak edilən badam ləpəsinin 90-95% idxal olunurdu. Bu məqsədlə ölkədən hər il 6 milyon Amerika dolları məbləğində valyuta xaricə çıxırdı. Müəssisənin fəaliyyəti nəticəsində 2024-cü ildən etibarən daxili bazarın tələbatı Azbadamın emal müəssisəsi hesabına nəinki tam şəkildə təmin olunacaq. Məhsullar Avropa İttifaqı ölkələrinə, Türkiyəyə, MDB və Mərkəzi Asiya Respublikalarına, Hindistana, Birləşmiş Ərəb Əmirliklərinə və digər ölkələrə Made in Azərbaycan brendi ilə ixrac ediləcək. Müəssisə əhalinin məşğulluq məsələsinin həllinə də töhfə verir. Burada 130 nəfər daimi işlə təmin olunub.